Avstraliyalı Rudy Browning dron yarışları üzrə ilk dünya çempionatının qalibi olub. Çempionat Çinin Shenzhen şəhərində keçirilib. 15 yaşlı gənc yüzlərlə iştirakçının qatıldığı 4 günlük çempionatda hər kəsi arxada qoyaraq qələbəni təmin edib. Avstriyalı Bastian Hakl 2-ci yer, Latviyalı Karli Gross isə 3-cü yerlə kifayətləniblər. Bununla bərabər İsveçə təmsilçisi Timothy Trowbridge 100 metrlik xətt üzrə dronu 114 km/saat sürətlə idarə edərək dünya rekordunu imza atıb. 11 yaşlı Taylandlı Vandraya Vannapong qadınlar arasında, 17 yaşlı İsveçli Oscar Nilsson isə gənclər arasında qalib olub.